Bilirsiniz, bu yaxınlarda İranın hansısa əyalət mollası ağzını açıb Azərbaycana qarşı iftiralar uydurmuşdur. Mənə məlumat verildi, mən dedim ki, fikir verməyin hansısa əyalət mollasının sözləriylə biz indi bu sözlərə əhmiyyət verəsi deyilik ki. O kimdir ki? Yani sadəcə olaraq əhmiyyət verməyin. Amma sonra əfsuslar olsun ki, rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlamışlar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib. Gözlərini açsınlar, görsünlər. Harada bunlar İsraili burada görüblər? Burada bir adam da yaşamır. Burada bir bina da yoxdur. Sübutlar var, yoxdur. Sübutlar yoxdursa, hər kəs gərək dediyi sözlərə görə cavabdehliyi daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsassız iftira uydursun.